Aran zonasında bir neçə təhsil müəssisəsinin açılışı olub. Sabirabadın Nizami Kənd Məktəbinin əsaslı təmirdən sonra açılışı olub. Həmçinin STEAM mərkəzinin də açılış mərasimi baş tutub. Tədbirlərdə təhsil naziri Emin Əmrullayev də iştirak edib. İndi son məlumatları almaq üçün əməkdaşımız Təyyar Nəsirliyə bağlanırıq. Salam Təyyar, buyurun, eşidirik sizi. Aydın salam. Siz düz buyurdunuz ki, bugün Sabirabad rayonunda Nizami Kənd Orta Məktəbinin həm açılışı oldu, həm də ki, STEAM mərkəzinin açılışı edildi. Sabirabad rayonuna gələn təhsil naziri Emin Əmrullayev yenicə təmirdən çıxmış Nizami Kənd Orta Məktəbinin açılışını etdi və şagirdlərin normal təhsil almaları üçün həm məktəbdə yaradılan şəraitlə yaxından tanış oldu. Onu da qeyd edim ki, deməli, iki mərtəbəli, üst blokulu olan məktəb 40 il bundan öncə istifadəyə verilib və 26 sinif otağı olan məktəbdə 400 məktəb 420 şagird yerlikdir və burada hazırda 500 nəfər şagird təhsil alır. Və bundan sonra təhsil naziri Sabirabadda yerləşən bir sayılı tam orta məktəbində oldu. Həm məktəbin nəzdində yaradılmış STEAM mərkəzinin açılışını etdi. Təbii ki, biz də Cənab Nazirlə birlikdə həmin açılışda iştirak etdik. İndi hazırda canlı yayımda yayımın qonağı təhsil naziri Emin Əmrullayevdir. Salam Cənab Nazir. Bu bölgəyə gəlməkdə məqsədiniz nədən ibarətdir? Siz də qeyd etdiyiniz kimi bugün Sabirabad rayonu Nizami kəndində 40 illik bundan əvvəl istifadəyə verilmiş Nizami kənd orta məktəbinin əsaslı təmirdən sonra baxış keçirildi bir məktəbə və biz çox sevinirik ki, həmin məktəb hal-hazırda orada bütün şərait yaradılıb kənd sakinləri üçün, yəni həmin kənddən olan şagirdlər üçün və eyni zamanda biz bu günləri Sabirabad rayonunun mərkəzində yerləşən STEAM mərkəzində açılışında iştirak etdik. Bu STEAM mərkəzi Azərbaycanın müxtəlif bölgələrində yaradılmış və yaradılmaqda olan 15 mərkəzdən biridir və regional xarakter daşıyır. STEM, yəni elm, texnologiya, mühəndislik, incəsənət və riyaziyyat sahəsində olan fənlərin integrativ təlimini özündə birləşdirən bir sahədir. Əvvəlki mərkəzlərimiz Şirvan, Gəncə, Quba, Bərdə rayonlarında artıq fəaliyyətə başlayıb. Bu mərkəz isə növbəti mərkəzdir və növbədə Şəki, Ağdaş, Lənkəran və digər bölgələrdə də oxşar mərkəzlərin açılması planlaşdırılır. Mahiyyət etibarilə Sabirabad rayonunun mərkəzində yerləşməklə həm də Sabirabad rayonunun müxtəlif kəndlərindən olan şagirdlər də bu mərkəzdən faydalana biləcək. Eyni zamanda Saatlı və digər qonşu rayonlarda olan məktəblilərin də bu mərkəzə gəlməsi planlaşdırılır. Açılışda çox sevindirici hal idi ki, məhz həmin məktəblərdən olan müəllimlər artıq müvafiq təlimlərdən keçmiş və bu məzmunu tədris etmək iqtidarındadırlar. Mən təhsil ictimaiyyəti adından bu layihənin həyata keçirilməsində xüsusi olaraq dəstək verən, layihənin həyata keçirilməsinin əsas dəstəkçisi olan Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanım Əliyevaya da özümün dərin təşəkkürünü bildirirəm. Bu layihə çərçivəsində həm bu mərkəzlər, həm də Azərbaycanın müxtəlif məktəblərində, 300-dən artıq məktəbində artıq 100 mindən artıq şagird məhz bu cür müasir təhsil məzmunu və bu təhsil məzmununu tədris edə biləcək müəllimlərlə təmin ediliblər. İnşallah layihənin coğrafiyasının və ahatəliyinin daha da genişləndirilməsini növbəti tədrisdən planlaşdırırıq. Çox sağ olun. Aydın, hələlik məndən bu qədər.